Ermənistan tərəfinin növbəti hərbi təxribatını qətiyyətlə pisləyir və İrəvandan son zamanlar daha da artan təcavüzkar ritorikasından əl çəkməyi və bölgədə gərginliyi artıran bu kimi addımlara son qoymağı tələb edirik. Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistan tərəfindən sərhədyanı bölgədə törədilən hərbi təxribat barədə yaydığı bəyanatda belə deyilir. Stat, Ermənistan tərəfi Avropa İttifaqının mülki monitoring missiyasının ərazisində yerləşməsindən bölgədə gərginliyi artırmaq və hərbi təxribatlarını örtbastır eləmək məqsədi ilə sui-istifadəyə son qoymalıdır. Sözgedən missiyanın mövcudluğunun Ermənistanın üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməkdən boyun qaçırması üçün bəhaniyə çevrilməməsi zəruridir. Bölgədə Azərbaycanın apardığı sülh quruculuğu tədbirlərinə qarşı təxribatlara görə bütün məsuliyyət Ermənistanın siyasi hərbi rəhbərliyinin üzərinə düşür. Xarici İşlər Nazirliyinin bəyanatında belə deyilir. Xatırladaq ki, martın 20-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələrinin Qafan rayonunun Nerkinand yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Zəngilan rayonunun Ağbaşyurt yüksəkliyində yerləşən mövqelərini atəşə tutması nəticəsində bir nəfər hərbi qulluqçumuz yaralanıb.